Ona görə də biz bu gün İslamdan danışan, dəvətçi olan və insanları batilə dəvət edən bəzi dəvətçilərin batillərini dəlili ilə, sübutu ilə, ədəbi əxlaqı ilə, ərkanı ilə likr edəndə bəzi səfeh insanlar deyirlər ki, o taqut, taqut deyirsiz, bilmirsiniz. Ondan qorxulu daha taqutmu var? Sənnə dəvətçi dediklərindən daha qorxulu, daha təhlükəli, daha şərlı taqutmu vardır. Əsla yoxdur. Çünki onlar İnsanları İslam adı ilə sapdırırlar. Onun tağut dediği kimsə əsl əlaqəti, yəni Allah adından danışmaz. Onun tağut dediği kimsənin bir kitabı vardır. O kitabın ilk maddəsi açan kimi oxuyursan, deyir ki, biz dünyəvi dövlətç bizdə din dövlətdən ayrıdır. Açıqdan bəyan edir ki, mən dindən ayrıyəm. Din məmişlərimə qarışmır. İslam adı ilə kimsəni aldatmaz. Heç kimdə məsələbə dəvət etmir. Əksinə Bütün dövlətlərin marağındadır ki, onun ölkəsində məsəhləşmə, fırqələşmə, qaltıdırma olmasın. Çünkü heç bir heç də bunu istəməz öz daxilində baş versin. Bu bu ehtişaş deməkdir, bu qiyam deməkdir. Kimsə bunu istəmir. Onlar kimsən istəməzdir Allah təndir. Lakin sizin dəvətçi dediyiniz kimsələr əsl tağutlarla, ən qorxulu tağutlar və ən şərli tağutlarla məhz onlardır. Və biz də de bunları deyəndə deyirlər ki, sən baxıllıq eləyirsən və sairə, və sairə. Bunlar ucuz, gəlişi gözəl sözlədir. Bunlar öz sələflərinin yoluna gedirlər.